Lənkəran Dövlət Aqrar İnkişaf Mərkəzi fermerlərə xidmət göstərməyə başlayıb. Burada Kənd Təsərrüfatı Nazirliyi və onun tabeli qurumları bitkiçilik, heyvandarlıq və texniki nəzarət xidmətləri üzrə ümumilikdə 68 növ xidmət göstərir. Bu mərkəzlərin yaradılmasında məqsəd Kənd Təsərrüfatı Nazirliyinin yerli bölmələrinin vahid mərkəzdən idarə olunmasını təşkil etmək, fermerlərlə işi gücləndirmək, elektron xidmətlər və innovativ texnologiyadan istifadə ilə bağlı maarifləndirmə işləri aparmaqdır. Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Anar Hüseynov bildirib ki, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin yaradılması ilə ölkədə aqrar islahatların yeni mərhələsi başlayıb. Dövlət Aqrar İnkişaf Mərkəzinin yaradılması aqrar sektorda xidmətlərin göstərilməsində bir sıra üstünlüklər yaradır. Bu üstünlüklərdən vahid pəncərə prinsipinin tətbiqini, şəffaflığın artırılmasını, fermerlərdə əlaqələrin qurulması mexanizminin təkmilləşməsini qeyd etmək olar. Bundan başqa, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin nəzdində fermer və koordinasiya şuraları da yaradılacaq. Fermerlər və fermerlər assosiasiyalı təmsilçilərindən ibarətdir. Bu şuranın da yaradılmasında əsas məqsəd, yəni fermerlər bir araya gələrək aqrar sahədə mövcud problemlərin müzakirə edilməsi, onların həlli yolları müəyyən edilməsi, həmçinin subsidiyaların verilməsi istiqamətində şəffaflığın təmin edilməsi, ictimai nəzarətin təmin edilməsi kimi bir funksiyalar mövcuddur. Artıq Lənkəran Dövlət Aqrar İnkişaf Mərkəzində də Fermerlər Şurası yaradılmışdır və mütəmadi olaraq onlar məhz bu sahənin inkişafı istiqamətində görüşlər keçirib müzakirələr aparırlar.